بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد. Deməli əziz qardaşlar, keçən dəfə kimin tövhid dərsinə davam edirik. Və çox uzatmadan, elə müqəddimə etmədən birbaşa kitaba keçirik. Deməli bugünkü dərsimiz tövhidin növləri haqqındadır. Çalışacağam bu kitabı ümumiyyətlə müxtəsər keçək ki, biraz çox uzanmasın. İnşallah ki hər bir məsələyə toxunarıq müxtəsər olaraq, çox uzatmadan. Deməli, bu gün danışacağımız mövzulardan tövhidin növləri haqqında. Və bilirsiniz ki, tövhidin 3 növü var. Deməli, və bu növlər haqqında müəllif burada buyurur ki, tövhidin deyir, qismləri 3-dür. Birinci, rububiyyət tövhidi. İkincisi, ad və sifətlər tövhidi. Üçüncüsü də ibadət tövhidi və yaxud hamımızın bildiyimiz uluhiyyət tövhidi. Və üç tövhidin növü də Quran-ı Kərimdə bir ayədə cəm olub. Elə Fatihə surəsi özü bu üç tövhidə dəalət eləyir. Lakin bir ayədə üçü də cəm olub. Necə ki, burada müəllif gətirir Məryəm surəsi 65-ci ayəni dəlil olaraq. Bu tövhidin üç qismi, bax, bu ayədə cəm olub. Rabbus səməvəti vəl ardi və mə beynəhumə fə'buduhu və stabir li ibadətihi həl tə'ləmu ləhu səmiyyə. Göylərin və yerin Rəbbi, göylərin və yerin və onların arasında olan Rəbbi odur. Ona ibadət et və bu ibadətdə səbirli ol, məgər onun bir bənzərini tanıyırsan mı? Deməli, bu ayədə Rabbus səməvəti vəl ardi və mə beynəhumə, göylərin və yerin və onların arasında olanların Rəbbi odur. Bu ayə rububiyyət tövhidinə dəlalət edir. Fə'budhu vəstəbir li ibadətihi, ona ibadət et və ibadətdə səbirli ol. Bu ibadət tövhidi, yəni uluhiyyət tövhididir. Yəni ona ibadət et, bu uluhiyyət tövhididir. Həl tə'ləmu ləhu səmiyyə, məgər onun bir oxşarını, onun bənzərini tanıyırsan mı? Əlbəttə yoxdur. Bu da nədir? Ad və sifətlər tövhididir. Deməli, bir ayədə tövhidin üç qismi də cəm olub. Daha sonra müəllif birinci keçir rububiyyət tövhidinə. Müəllim, yaxın gəl, yaxın. Orada olmaz, çox yaxın. Uzaqsan, yaxın gəl. Deməli, rububiyyət tövhidi. Burada bir neçə məsələyə toxunur. Birinci, lüğəti mənası. Deməli, Rəbb sözünün lüğəti mənası. Rububiyyət tövhidi, yəni rububiyyət kəlməsi Rəbb sözündən götürülüb. Mənası da tərbiyə edən, hər şeyə malik olan, mənalandadır, hər şeyin mülk sahibi olan, yəni bu şeylərə, sifətlərə layiq olan Rəbb, yəni Seyyid mənasında, Seyyid bizim bildiyimiz ağa, Seyyid mənasında malik olan, sonra tərbiyə edici, mürəbbi bu mənalarda gəlir. Şəri mənası isə, bu lüğəti mənasıdır. Şəri mənası isə huval i'tiqad vel i'tiraf vel iqrar el cazim bi anna Allah vahdahu rabbu kulli şeyin ve malikuhu ve khaliqu kulli şeyin ve razikuhu. Yəni demək istəyir ki, şəri mənası odur ki, etiqad etmək, etiraf və iqrar etmək ki, qəti şəkildə Allah Azza və Cəllə hər bir şeyin Rəbbidir və sahibidir və hər bir şeyin xaliqi və onun ruzi verənidir, dirildəndir, öldürəndir, fayda və zərər verəndir, bütün bu sifətlərdə tək olandır. Yəni bütün əmirlər ona qayıdır və sonda bütün işlər ona qayıdacaqdır və onun bu işlərdə heç bir şəriki yoxdur. Bu, rububiyyət tövhidinin tərifi. Yəni, bir kəlmə ilə Allahın feillərində Allahı təkləşdirmək, yaratmaqdır, ruzi verməkdir, hər bir şeyə sahib olmasıdır, diriltməsi, öldürülməsi. Bütün bu feillərdə Allahı təkləşdirmək, bunu etiraf etmək, bunu eytiqad etmək, iqrar etmək bu rububiyyət tövhididir. Yaxşı bir müminə nə tələb olunur rububiyyət tövhidindən, ondan tələb olunan nədir? Ondan tələb odur ki, birinci, Allahın mövcudluğuna iman gətirməsi.
Sonra bütün bu feillərində, qeyd etdiyimiz feillərdə bunlara iman gətirmək ki, Allah Əzəbə Cəllə bunlara qadirdir. Yaratmaqdır, ruzu verməkdir, xəlq etməkdir. Bunlara qadir olmasını iman gətirmək. Eləcə də Allahın qədərinə də iman gətirmək. Yəni ki, bu kainətdə nə baş verirsə, hamısı Allahın izni ilə baş verir və Allahın feillərindəndir. Yəni, kainətdə idarə etdiyi şeylərdən, baş verən şeylər hamısı Allahın feillərindəndir. Yəni, burada nədən qəsd olunur? İnsanların feillərindən danışmıram. Sən nəsə bir şey yeyirsən, içirsən, bu Allahın feillərindəndir. Allahın yer üzərində etdiyi əməllərdən, yəni yağış yağdırmasıdır, diriltməsidir, öldürməsidir, düzdürmü? Ruziləri vermək və s. xərq etməsi, bu Allahın feillərindir. Bu feillərə iman gətirmək. Lakin insanların feillərindən gəldikdəsə, bu da Allahın məxluqatlarındandır və bu feilləri də Allah yaradıb. Lakin demirsən, bu Allahın feilidir, yəni bunu Allah edib. Bizim etdiklərimizi və bizi yaradan kimdir? Allah Əzəbə Cəllədir. Sənin etdiyin sənə nisbət olunur. Lakin sənin etdiyi də yaradan kimdir? Allahdır. Məsələn, halallar, haramlar var. Və s. bəzi şeylər var, bizim sevdiyimiz və sevmədiyimiz kainətdə baş verən. Bunları Allah yaradıb, lakin bunları həyata keçirən, eləsi var ki, onu sən həyata keçirirsən, elə şey var ki, onu həyata keçirən Allah subhanət aladır. Ruzu vermək kimi, xəlq etmək kimi, dirildib öldürmək kimi. Sonraki məsələ, bəzi dəlilləri. Quran-ı Kərimdə rububiyyət tövhidlə bağlı dəlillər var. Onlardan birincisi, elə Fatihə surəsində hamımızın oxuduğumuz Əlhamdülillahi Rabbil Aləmin. Aləmlərin Rəbbi olan Allaha həmd olsun. Məsələn, Rəbbi. Yəni, aləmlərin Rəbbi, aləmlərin sahibi olan Allaha həmd olsun. Bu dəlillərdən bir dəlil. Başqa bir dəlillərdən, İnnəmə əmruhu izə əradə şeyən ən yəqulə ləhu kun fəyəkun. Əgər o bir şey istəyərsə, ona ol deyər, o da baş verər, olar. Bu da dəlillərdən, görsə Allahın feillərinə dəlildir. Həmsi, İnnəllaha huvar rəzzəqu zul qulvətil mətin. Şübhəsiz ki, Allah rəzzəq, yəni ruzu verən, qüvvət sahibidir, mətindir. Bu da Allahın feillərindəndir, ruzu verən Allahın feillərindəndir, adlarındandır və ruzu vermək feili kimi aiddir? Allah aiddir, ruzu verən Allah subhanətə aladır. Həmsinin onlardan deyir, soruşsan ki, وَلَا اِنْسَ أَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْأَرْضَ وَسَخَّرَ الشَّمْسَ وَالْقَمَرَ لَيَقُولُنَّ اللَّهِ Onlardan soruşsan ki, yerləri, göyləri və yeri kim yarattı? Güneşi və ay kim rahmeti? Nə deyəcəklər? Deyəcəklər ki, Allah. Görsən, yaratmaq kimi aiddir? Allah aiddir. Allahın feillərindəndir. Həmçinin günəşi və ayram edən kimdir? Allah Əzzə və Cəllədir. Demək, bu da Allahın feillərində. Deməli, rubiyyət tövhidi nədir? Allahın feillərində Allahı təkləşdirmək, heç kəsə Allaha bu şeylərdə şərik qoşmamaq. Sonra gəlir, növbəti məsələn qeyd edir ki, fitrət elə özü də rubiyyət tövhidinə dəlalət edir. Bu dediyimiz nəqillərdir. Həmçinin fitrət özü də, insanın fitrəti də dəlalət edir ki, Allah Subhanahu wa Taala kainatdə tək olan Rəbb Allah Subhanahu wa Taala-dır. Necə ki, bu elə bayaqki ayənin müəllifidir, qeyd edir. Allah Əzə və Cəllə müşriklərə sual verir. Deyir ki, وَلَا اِنْ سَأَلْتَهُمْ Əgər onlardan soruşsan ki, göyləri və yeri kim yarattı? Ayə günəşi kim rəmələ deyəcəklər ki, Allah. Başqa bir ayə deyən Allah Əzə və Cəllə deyir ki, وَلَا اِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَهُمْ لَيَقُولُنَّ اللّٰهِ Əgər onlardan soruşsan ki, onları kim xəlq eləyib? Deyəcəklər ki, Allah. Hətta Məkkə müşriklər fitrətlərində bilirdilər ki, yaratmaq kimə aiddir? Allah Subhanahu wa Taala. Demək, fitrət də, insanın yaradılışı da etiraf edir ki, xəlq edən, ruzu verən kimdir? Allah Əzzə və Cəllədir. Növbəti məsələ, müşriklərin rububiyyət tövhidindən mövqeyi nə idi? Etiqadları nə idi rububiyyət tövhidində? Burada müəllif gətirir ki, necə ki, əvvəldə qeyd elədik deyir, müşriklər deyir, rububiyyət tövhidini iqrar edirdilər. Lakin sənin mənim kimi yox. Demir ki, kamil şəkildə rububiyyət tövhidində müvahhidlər idi, yox. Lakin qismən də olsa bunlar rububiyyət tövhidini iqrar edirdilər. Necə ki, ayələrdə keçir, bəyək ki, ayələrdə onlardan soruşsan ki, göyləri, yeri kim yarattı? Ayə günəşi kim rəmələ deyəcəklər ki, Allah. Onlardan soruşsan ki, sizləri kim xəlq elədi? Deyəcəklər ki, Allah. Onlardan soruşsan ki, məsələn, başqa bir ayədə səmadan yağışı endirən kimdir? Onunla ölmüş torpaq dirildən kimdir? Deyəcəklər ki, Allah. Görürsən, bunlar feillərdir. Allahın feillərdir, kainatda etdiyi feillərdir. Bunu onlar qismən də olsa tam sənin ki, müvahid olmasadır rubiyyət tövhid. Lakin iqrar etiraf edirdilər ki, Allah Subhanahu wa Taala bu feillərə qadirdir, malikdir və Allah Rəbbdir. Və ya başqa bir ayədə وَمَا يُؤْمِنُ أَكْثَرُهُمْ بِاللَّهِ إِلَّا وَهُمْ مُشْرِكُونَ
onlar müşrik olduqları halda, onların bir əksəriyyəti müşrik olduqları halda iman gətirirlər. Nəyə iman gətirirlər? Rububiyyət tövhidinə, uluhiyyətə yox. Yəni onlar müşrik olduqları halda bəziləri deyir çoxsu iman gətirir. Söhbət Məkkə müşriklərindən gedirdi. Və İbn Abbas deyir ki, onların deyir burada iman gətirməsi nədən söhbət gedir? Necə ola bilər ki, insan müşrik olduğu halda iman gətirir? Nə deməkdir ayənin mənası? Mənası odur ki, deyir necə gəlir? Deyir onlar yəni etiraf edirlər ki, iman gətirirlər ki, ruzi verən Allahdır, xəlq edən Allahdır. Bu feilləri onlar etiraf edirlər. İbn Abbas bu mənada bu ayəni izah edir. İman gətirirlər ki, Allah xəlq edəndir. İman gətirmişlər ki, Allah ruzi verəndir. İman gətirmişlər ki, Allah dirildir, öldürür, yağışı endirir və s. Lakin bununla yanaşı müşrik idilər. Niyə? Çünki Allaha tək bu şeylər, tək bir halda Allah ibadət eləmədilər. Onun peyğəmbərinə təslim olmadılar. Dinini qəbul etmədilər, kitabına da iman gətirmədilər. Ona görə onlar rububiyyətdə iman gətirsələr də, lakin digərlər məsələlərdə, ad və sifətlər tövhidində, uluhiyyətdə nə edirlər qardaş bunlar? Bunlar müşrik idilər, etiqad edəməmişlər uluhiyyəti. Sonra gəlir növbəti məsələ. Şeyx burada bir məsələni qeyd edir ki, həmçinin bu rubiyyət tövhidini bizdən əvvəlki qövmlər də etiraf ediblər. Firavunun qövmü kimi, Firavun və qövmü kimi. Firavun və qövmü də rubiyyəti etiraf ediblər. Baxmayaraq ki, Firavun özün Rəbb olduğunu yəni iddia edirdi, düzdürmü? Rububiyyəti iddia edirsə, lakin qəlbin içində də belə, lakin rububiyyət tövhidini Allahın haqq Rəbb olduğunu etiraf edir. Necə ölümdən qabaq da birisi bunu etiraf edib. Və Allah Subhanahu taala onlar haqqında, onun və qövmü haqqında buyurur ki, وَجَحَدُوا بِهَا وَاسْتَيْقَانَةَ أَنْفُسُهُمْ Onlar qəti şəkildə inandıqları halda belə zalimcasına, təkəbbüllü təşəbbül göstərərək inkar etdilər bizim ailələrimizi. Onlar kibir göstərib, zülümcəsi deyirlər ki, biz Musana və onun Rəbbinə iman gətirməmişik. Lakin qəlblərində bilirlər ki, bu kainatın yarananı var. Onlar qəlblərində bilirlər ki, tək Allaha ibadət eləmək lazımdır. Lakin kibir, təkəbbüllük, zülüm göstərərək bunu inkar etdilər. Allahın ayələrini inkar etdilər. Musaya və iman gətirmədilər və Musanın nazil etdiyinə də, Musaya nazil olana da iman gətirmədilər. Sonra müəllif buyurur ki, yaxşı, növbəti məsələ, rububiyyət tövhidi kifayət edirmi? Yəni, insan rububiyyət tövhidini iqrar eləsə, İslama girirmi? Burada müəllif deyir ki, rububiyyət tövhidi tək olaraq kifayət eləmir. Yəni, bir insana İslama girmək istəyirsə, müsəlman olması üçün rububiyyət tövhidi kifayət eləmir. Niyə? Çünki deyir ki, həm Məkkə müşrikləri, həm onlardan qabaq olan qövmlər də rububiyyət tövhidini etiraf edir. Lakin bu onları Allahın əzabından xilas elədi. Onları müsəlman elədi, eləmədi. Necə ki, bu haqda da burada müəllif buyurdu bu ayələrdən və ondan qabaqki məsələlərdə. Qeyd edir ki, rububiyyət tövhidi bir kəsin müsəlman olmasına kifayət eləmir. Əgər kifayət eləsəydi, Peyğəmbər sallallahu aleyhi və səlləm Məkkə müşrikləri ilə vuruşmazdı. Sonra şeyx keçir Abdülqadir Ata Sufi bizim Mədnədə İslam Universitetində olan şeyxlərdəndir. Əqidə qismində çox hörmətli və çox fəzilətli bir şeyxdir və çox savadlı bir şeyxdir. Kitab onun kitabı Zəkir birinci dərsdə qeyd eləmişik. Sonra şeyx keçir ikinci tövhid növ qismindən hansı da ad və sifətlər tövhididir. Deməli ad və sifətlər tövhidi deyə nə başa düşürük? Başa düşürük ki tərif haqqında şeyx buyurur ki bu Allahın özünü öz kitabında vəsf etdiyi kimi. Həmçinin peyğəmbəri sallallahu aleyhi və səlləm necə vəsf eləyibsə Allahı təhrif etmədən, yəni mənaya yozmadan mənalarını, ad və sifətlərini yozmadan, təkif etmədən, yəni keyfiyyətinə varmadan. Həmçinin bu ad və sifətləri kitabda və sünnətdə gələn ad və sifətləri inkar etmədən, eləcə də Allahın məxluqata və ya məxluqatı Allaha bənzətmədən İman gətirmək, etiqad eləmək. Bu, ad və sifətlər tövhididir. Necə Allah kitabında özünü vəsf eləyibsə və Peyğəmbərin dili ilə necə vəsf eləyibsə özünü, o cür iman gətirməlisən. Təhrif etmədən, təhrif yəni təvil etmədən, yəni mənalarını yozmadan, həmsinin keyfiyyətinə varmadan, necədir, nə cür, inkar etmədən və bənzətmədən. Etiraf etmək, etiqad etmək, buna iman gətirmək, bu nədir qardaşlar? Ad və sifətlər tövhididir. Bunu hamısı yadda saxlayın. Ad və sifətlər tövhidində əhl-i sünnətin bəzi usulları var. Onlardan şeyx bəlsin, yedi. Onlardan birinci nədir? Biri, Allahın məxluqatı bənzətməmək.
Bu əhlüsünnə üsullarındadır, bu tövhidlə bağlı olaraq. Yəni əhlüsünnə mənhəcidir. Ad və sifətlər əhlüsünnə mənhəci deyəndə nə başa düşürük? Allahı, birincisi Allahı məxluqata bənzətməmək. Allahı münəzzəh eləmək məxluqatdan. O sifətlərdən uzaq etmək. Çünki Allah subhanahu wa ta'ala onun heç bir misli yoxdur. Onun heç bir bənzəri yoxdur. Düzdürmü? Nə zatında, nə sifətlərində, nə feillərində Allahın bənzəri yoxdur. Necə ki, Allah Əzzə və Cəllə özü bu haqda buyurur, məşhur ayədə, Şura surəsindəki ayədə, Leysə kəmislihi şey, onun heç bir bənzəri yoxdur. Və huvə səmiul basir, o eşidəndir və basir, görəndir. Yəni, səmi eşidmək deməkdir, eşidən, əlbasir nədir, görən. Görürsən, bu bura fikir ver, bunu qeyd edəcək sonra, şeyx. Ya, keçə o bir məsələ. Həmçinin deyir, üsullarından Allah Əzzə və Cəllə öz kitabında və Peyğəmbəri də öz sünnəsində Allahı necə vəsf eləyibsə, məcaza varmadı, həqiqi şəkildə nə? İspat eləmək və bu ad və sifətlərə iman gətirmək. Demir, məcazdır. Xeyr, həqiqi şəkildə Allah Əzzə və Cəllə özü necə vəsf eləyibsə və Peyğəmbəri də Allahı necə vəsf eləyibsə öz sünnəsində, hədislərdə hamısına iman gətirmək. Deyir, necə ki, deyir, onun sifətlərini, deyir, məxluqatın sifətlərinə bənzətmək olmaz, eləcə də onun sifətləri inkar eləmək də olmaz. Və deyir, burada müəllif deyir ki, fikir verin, deyir, Allah subhanahu wa ta'ala bu ayədə, leysə kəmislihi şey, onun heç bir bənzəri yoxdur, və huvə səmiul basir, o eşidəndir, görəndir, deyir. Burada iki dənə mühüm şeyə toxunur Allah Azza və Cəllə. Birincisi, leysə kəmislihi şey deyəndə nə deməkdir? Burada rəddiyə var. Kimlərə qarşı? Allahın məhlukata bənzədənlərə qarşı. Deyir, yox qardaş, Allahın heç bir bənzəri yoxdur. Müşəbbihə. Belə bir tayfa var. Deyir ki, Allahın heç bir bənzəri yoxdur. O bir ayda nədir Allah Azze və Cəllə? Və huvə səmil basir. Özünün səmi, yəni eşidən vəl basir, görən olduğunu ispat edir. Deməli, həm burada müşəbbihələrə rəddiyə var ki, Allahın bənzəri yoxdur. Həm içinin muaddilələrə. Allahın adı vəsifə inkar edəndir ki, qardaş, Allahın bənzəri yoxdur. Və eləcə də Allah səmi və basirdir. Lakin Allahın ad və sifətləri var. Çünki bəzi tayfalar niyə görə, məsələn, Allah subhanahu ad və sifətlə inkar edirlər ki, əgər biz bunları sifat eləsək, onda məxluqata bənzətmiş olar. Çünki məxluqat da eşidir, görür, Allah da görür, eşidir. Onda biz məxluqatı Allaha bənzətdik, küfr elədik. Deməli, küfr qorxusundan, bidət qorxusundan elə küfrə bidətə düşdülər. Düzgün başa düşmədiklərinə görə, Allahın muradını düzgün başa düşmədiklərinə görə və alimlərin qoyduğu qaydaları düzgün başa düşmədiklərinə görə elə biliblər ki, biz əgər bu ad və sifətləri ispat eləsək, o zaman belə çıxır ki, biz Allahı məxluqata bənzətmiş oluruq. Çünki bu sifətlər məxluqatda da ola bilər. Məxluqatlardan görən işdən var, düzdürmü? Məxluqatdan əli olanı var, məxluqatdan gözü olanı var və s. və ilaxır. Deyiblər ki, o zaman biz əgər bu ad və sifətləri ispat etsək, biz onda küfrə düşürük, bidətə düşürük. Ona görə bizim inkar etməkdən başqa çarəmiz yoxdur. Və ad və sifətləri cəhmlər kimi inkar etdilər, bəziləri adları ispat edib sifətləri inkar etdilər. Lakin deyir ki, siz düzgün başa düşməmişsiniz. Görürsən, Allah Əzzə və Cəllə burada heç bir bənzər olmadığını rədd verir bunlara. Lakin bu nəşə deyir ki, mən həm görüb, həm eşidirəm. Yəni, mənim görməyim, eşidməyimlə məxluqatın ki, bir deyil. Yəni, Allahın görməyi, eşidməyi və digər sifətlər özdən məxsus olan şəkildədir. Kamil şəkildə, özdən yaraşan bir şəkildə. Səninki isə özdən məxsus olan bir şəkildədir, məhdud bir səviyyədə. Sən məsələn görməyin, buradan o tərəfin görəmirsən, düzdürmü? Yəni, bu, mənim arxamdan divarda o tərəfi görürsən, yox. Və ya açıq bir sahədə olsan, sən uzaq başa görərsən hara kimi, 2-3 kilometr. Oradan tərəfi görə bilməzsən. Demək, sənin görməyin naqisdir, məhduddur. Lakin Allah Əzzə və Cəllənin görməyi və eşitmə və digər sifətləri kamil bir şəkildədir və özdən yaraşan bir şəkildədir. Həmçinin növbəti üsullarda əhlüsün ad və sifətlər tövhidində qəti olaraq keyfiyyətə varmamaq. Yəni, düşünməmək ki, görəsən Allah Əzzə və Cəllənin filan sifətləri necədir? Biz keyfiyyətə varmırıq. Allah Əzzə və Cəllə heç kəsə bənzətməyir, ona keyfiyyət vermir ki, məsələn, görməyi belədir, eşitməyi belə və yaxud da gözü belədir, əli belədir və ya digər sifətlər. Bunların keyfiyyətindən varmağı düşünmürük. Özümüzdə bir forma vermirik, keyfiyyət vermirik. Qəti olaraq bunu biz neynirik? Bu şeydən uzaqıq. Bu əhl-i sünnənin ad və sifətlər tövhidində olan mənhəcidir, üsullarıdır. Deməli, mənhəc yəni təkcə bəzən başa düşdüyü kimi ancaq hakimiyyət məsələsi yox. Bunun özü elə nədir? Mənhəc məsələsi, etiqadda, tövhiddə, əhl-i sünnənin mənhəci. Bəzən mənhəci darlaşdırır, bir dənə məsələ edir. Deyir, xeyr qardaş,
Sən ümumiyyətlə mənhəcdən başa düşməmsən, mənhəc anlamı geniş anlamdır. Əhlüsünnənin tövhiddə mənhəci var, əhlüsünnənin əqidə məsələlərdə mənhəci var, əhlüsünnənin müamilədə məsələsi var, əhlüsünnənin sən dedin o məsələlərdə də mənhəci var və s. mənhəc anlamı geniş bir anlamdır. Sonra şeyx burada, Allah ondan razı olsun, keçir üçüncü qismə. Tövhidil uluhiyyə, uluhiyyət tövhidi və ya ubudiyyət tövhidi, yəni ibadət tövhidi. Bu məsələyə toxunur. Burada şeyx bir dənə məsələ toxundu. Bunu qeyd eləməyə də bilərdim. Lakin elmi bir şey olduğuna görə deyirəm, bəlkə yadınızda saxlayın. Rububiyyət tövhidi ilə ad və sifətlər tövhidi bir cinsdən olan tövhiddir. Nə deməkdir? Yəni bəzi alimlər tövhidi iki qismə bölüb. Sən harasa oxusan kimsə İbn Qayyim gətirir ki, tövhidin iki qismi var. Səni çaşdırmasın. Və digər bir alimlər. Bunu sən hər hansı bir etibar baxımından, bir tərif baxımından iki yerə bölən də var. Lakin əslində baxsan gəlir 3 dənədir. Yəni, ikisini bir eləyiblər, bir cinsdən, hansı məsələyə görə? Deyir ki, baba, burada deyir ki, rubiyyət tövhidi ilə ad və sifətlər tövhidi bir cinsdəndir, vahid bir cinsdən. Nə deməkdir? Deyir, hər ikisə deyir, ikisinin məfhumu eytiqadi məfhumdur. Əməli deyil, uluhiyyət tövhidi kimi. Uluhiyyət tövhidi əməl var. İbadət edirsən, namaz qılırsan, zəkat verirsən, düzdürmü? Səcdə edirsən. Və s. ibadət edirsə, əməli tövhiddir, düzdürmü? Lakin deyir, bu eytiqadi məsələdir. Nə mənə deyir? Hamısı eytiqaddir. Yəni ki, lakin deyir, bu məfhumu eytiqadi məfhumdur. Və izah edir ki, misal üçün, bəzi alimlər dediyim ki, bu tövhid necə adlandırır? Tövhidül mərifət və isbat. Mərifət və isbat tövhidi. Yəni sən Allahın ad və sifətlərini və bu feillərini bilirsən, hardan öyrəndin əsas olaraq? Nəqillərdən. Düzdürmü? Birinci, biz həmişə dəlilləri hardan axtarırıq? İlk olaraq ağılaca da gedmirik, fitrədə də xeyir. Birinci ara qayıdır, qardaşlar. Səm'i dəlil, səm'i dəlil hansıdır? Quran və sünnəyə. Görürsən, bunlar hamısı hardan gəlir? Məsələn, mərifət, bunu hardan bilirsən sən? Kitaba baxaraq və sünnəyə baxaraq, düzdürmü? Və isbat edirsən. İstəyir Allahın feillərlə bağlı olsun, istəyir Allahın ad və sifətlərlə bağlı olsun, düzdür? Deyir ki, bu birinci qism. İkisini bir qismə saldın. Necə burada şeyxdir, rububiyyətlə deyir, ad və sifətlər deyir, onun deyir, cinsi birdir. Ona görə bəzi alimlər iki növ deyəndə deyirlər ki, birinci növ budur. Mərifət, tövhid, mərhəfə, isbət və bura daxil nə? Ad və sifətlər tövhidi və rububiyyət tövhidi. Və sonra deyirlər ki, və elmi və xəbəri, elmi və xəbəri tövhidi. Niyə görə xəbəri? Bu xəbəri biz hardan aldıq Allahın ad və sifətlərlə bağlı? Biz qeybi bilmirik. Sən hardan bildin ki, Allahın belə vəsifləri var? Onu hardan bilirsən? Görməmsən, şahid olmam. Düzdürmü qardaş? Deməli, Quran və sünnədən, nəqillərdən. Onun görə deyir ki, elmi bir şeydir, Qurandan, hədisdən götürmüsən, xəbəridir, sənə xəbər gəlir, sən belə görməmsən, sənə qeybdir. Sənə Qurandan və hədisdən xəbər gəlir ki, Allah Azə və Cəllə bu vəsiflərə malikdir, sən də Allaha belə etiqad elədin, belə isfətlərinə iman gətirdin. Demək görürsən, bundan həmçin nə deyirlər, nə hansı növ tövhid deyirlər? Tövhid elmi və xəbəri tövhid. Bura həm rububiyyət tövhidi aiddir, çünki Allahın felləri haqqında ən əsasən hardan bildin, həm fitrət olsa da, nəqillərlə də bilirsən ki, Allah Azə və Cəllə hər şey qadirdir, hər şey etməyə qadir, fəalə lümən yürid, istədiyini eləyəndir və s. Sonra uluhiyyət tövhidində deyir, bu ikinci qisimdə elə bir. O ikisi bir qisimdəndir, cinsi birdir. Yəni, onu deyəndə ki, tövhidin iki qismi var, o ikisini bir sayırlar, lakin bu ayrı şey, lakin bir cinsdən olduğuna görə. İkincisi də deyir, uluhiyyət tövhidi isə deyir, yəni ibadət. Bu da əməli tövhiddir. Yəni, sən artıq burada neyinsə əməl edirsən. Yəni, öz əməllərində, öz feillərində, ibadətlə bağlı olan feillərində Allahı təkləşdirir. Artıq burada nə var? Qarşı, burada əməl var. Əməli tövhid deyirlər buna. Və yaxud da ki, buna nə deyirlər? Bu tövhidə, tövhid fit tələb vəl qas, tələb və qəstə Allahı təkləşdirmək. Və yaxud da başqa bir adı bu tövhidin, tövhid iradi ət-tələb, iradə və tələb tövhidi. Ələ gərək, sən haradasa görsən ki, hər hansı bir alim İbn-i Qayyim və ya digərlər deyək, tövhidin iki qismi var, sənə çaşdırmasın. İki qism deyəndə, rububiyyətlə əsma və sifəti bir qismdən sahib, lakin ayrı tərəflər verdik, niyə? Ondan cinsi eyni olduğuna görə, cümləmsi elmi xəbəri şey olduğuna görə, mərifət və isbət babından olduğuna görə bunu bir sahiblar. Sonra deyib ki, öbürsə hansıdır? Uluhiyyət tövhidi, yəni tövhid fittalə və qas, tələbdə və qəstə olan tövhid, həmçin əməli tövhid, belə ayrıblar. Əl bir halda, istər üç yer qismi olsun, istər qismi olsun, bunlar hamısı kitab və sünnədə sabit olan növlərdir. Bu bir tərəfdən. Növbəti məsələni gəlir şeyx burada tövhid uluhiyyə deyirik, düzdürmü? Burada şeyx ilah kəlməsinin mənasına toxunur. İlah kəlməsi mənası ələhə iləhətən və uluhətən və uluhiyyətən. Ələhə yəni feildir, o bilər də məsələləridir. Yəni
Abədə ibadətə, yəni ibadət etmək mənasındadır. Ələhə, yəni ibadət etmək mənasındadır. Və deyir, uluhiyyət tövhidi də ibadət tövhididir. Vəl iləh bimə'nə məluh, ey məbud. İlah da məluh, yəni məbud, ibadət olunan mənadadır. Bunu nəyə görə şeyx burada ayırır? Çox abinə bunu ayırırlar. Bəzilərinə rəddiyə vermək üçün ki, xüsusilə kəlam əhlinə onlar rububiyyətlə uluhiyyəti bir tövhid sayırlar. Deyirlər ki, Allah Əzzə və Cəllə peyğəmbərlər rububiyyət tövhidini həyata keçirmək üçün göndərib peyğəmbərlər hamısını. Deyir ki, xeyr qardaşı, səhv edirsiniz. Çünki rububiyyəti elə zaten müşriklər də həmçinin onlardan qabaq olan qövmlər iqrar edirdilər. Deyirlər ki, rububiyyət, uluhiyyət eyni şeydir. Deyir, yox, ayrı-ayrı şeylərdir. Lüğəti tərifi də göstərir ki, rəb sözün mənası seyyid, tərbiyə edən, malik edən, xaliq edən mənasındadır, ruzik, ruzi verən. Lakin ilah sözün mənası ibadət ondan mənasındadır. Tamam, ayrı-ayrı məfhumlardır. Sizin deməli, lə iləh illallah verdiyiniz tərif xətadır. Onlar deyəndə ki, lə iləh ilə deməkdir, Allahdan başqa ruzi verən yoxdur. Allahdan başqa xəlq edən yoxdur. Allahdan başqa hər şey qadir olan yoxdur. Deyir, bunun özlüyünə düz deyirsən. Ruzi verən də Allahdır, xəlq edən də Allahdır, hər şey qadir olan Allah. Lakin peyğəmbərlər bunu ispat eləmək üçün gəlməyiblər axı, düzdürmü? Çünki zatən Məkkə müşəhə bunu etiqad edirdilər də. Onlardan soruşan yeri göyü kim yedirdir ki, Allah. Ay günəşi kim ram elib? Allah. Səmadan yağışı indirin kimdir? Allah. Allahın feillərini ispat eləmişdirlər. Lakin deyir ki, siz həm lüğəti cəhətdən də xatə edirsiniz. Lüğəti cəhətdən də mənalar ayrıdır. Rəb ayrı mənadadır. İlah ayrı mənadadır. Rəb sözü mənasını izah elədik. İlah sözü mənası nədir? Məbud, ibadət olunan mənasındadır. Sonra gəlir tərifi, istilahi tərifi, şəri tərifi. Şəri tərifi də odur ki, uluhiyyət tövhid şərəfi tərifi nədir? Allahı ibadətləri təkləşdirmək, qısa olaraq. Qulun ibadətlərində Allahı təkləşdirməsi, bu nədir qardaşlar? Siz zahir əməl olsun, sir batinə əməl olsun, söz qövl olsun. İbadət isə, ibadətlərdə Allah təkləşdirmək bu, ibadət tövhididir, bu, uluhiyyət tövhidin tərifidir. Sonra şeyx toxunur bir başqa məsələyə. Uluhiyyət tövhidinin, digər tövhidin qismləri arasında mənziləsi nədir, yeri nədir? Deyir ki, hədə tövhid huvə əvvəlu dəvvətü rüsuli aleyhissalatü vəsələm. Deyir, bu tövhid növü bütün rəsulların dəvət etdiyi ən başlıca birinci şeydir. Ən birinci nəyə dəvət ediblər? Namaza, oruca? Yox. Rububiyyət tövhidinə? Yox, uluhiyyət tövhidinə. Bütün peyğəmbərlərin dəvətində ən birinci şey nə oldu qardaşlar? İnsanları bu tövhidə dəvət etmək. Necə ki, Allah Azəbə Cəllə buyurur öz peyğəmbərləri haqqında وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّتٍ رَسُولًا اَنِعْبُدُ اللّٰهَ وَاجْتَنِبُ الطَّاغُدُ Biz hər bir ümmətə Allaha ibadət edin. Görürsən, uluhiyyət tövhidi. Çünki ilah nədir? Məbud, ibadət olunan. Biz bütün qövmlərə Allaha ibadət edin. Və tağutlardan, yəni bütlərdən çəkilin deyən rəsullar göndərdik. Deməli, bütün peyğəmbərlərin başlıca hədəfi nə olub dəvətdə? Uluhiyyət tövhidini həyata keçirmək. Zatən rububiyyəti etiqad edirdilər. Qismən də olsa, sənin kimi kamil müvahhid olmasa da rububiyyətdə. Lakin var idi, rububiyyətdən onların imanı var idi. Həmçinin bu tövhidə görə kitablar nazil oldu. Və rəsullar da dedi ki, bu tövhidi həyata keçirmək üçün gəliblər. Necə Allah Azza və Cəllə buyurur ki, وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ مِنْ رَسُولٍ إِلَّا نُوحِ إِلَيْهِ أَنَّهُ لَا إِلَٰهَ إِلَّا اللَّهِ أَنَا فَعْبُدُونَ Allah Azza və Cəllə Ənbiya surəsi 25-ci ayədə buyurur ki, səndən öncə göndərdiyimiz hər bir rəsulə nəyə vəhilədik? Məndən başqa ilah yoxdur və yalnız mənə ibadət edin. Yəni elə bir rəsul göndərmədi ki, ona bunu vəhiləməyək. Məndən başqa ilah yoxdur və yalnız mənə ibadət edin. Daha sonra bu tövhid müvahhidlərindən müşriklər arasında olan bir fərqdir. Ayrımdır. Və buna görə cəza və buna görə mükafat var, buna görə əzab var. Necə İbn Teymiyyə deyir ki, rahimahullah, fət-tövhidu diddu şirk. Tövhid şirkin ziddidir. Fəizə qaməl abudu bit-tövhid əlləzi huvə haqqullah fəəbədəhu lə yuşşiku bihi şeyə kənə müvahhidən. Deyir, əgər bir qul Allahın haqqı olan bu tövhidi, yəni bu tövhid üzərində olarsa və Allah heç bir şeyi şərik qoşmadan ibadət eləyərsə, bu nədir? Müvahhiddir. Yəni Allahı ibadətlərdə təkləşdirəndir, tövhid əhlidir.
Və bu tövhiddir, elə bir tövhiddir ki, Allah Rəsulü buna görə kafirlərlə vuruşmağa əmr olundu. Rububiyyət tövhidinə görə vuruşmağa görə əmr olunmadı. Uluhiyyət tövhidinə görə vuruşmaqda əmr olundu. Necə hədisdə gəlir ki, Umirtu ən uqatilən nəs hətta yəşhədu ən la ilahə illallah və yu'minu bi və bimə cihtu bihi. Deyir, mən müşriklərlə, yəni insanlarla daha doğrusu, insanlarla la ilahə illallaha şahidi gətirənə kimi və mənə və mənim gətirdiyimə iman gətirənə qədər vuruşmaqda əmr olundu. فَإِذَا فَعَلُوا ذَٰلِكَ عَسَمُوا مِنِّ دِمَاءَهُمْ وَأَمْوَالَهُمْ إِلَّا بِحَقِّهَا Əgərdir bunu etsələr, yəni bu kəlməyə şahidi gətirsələr, iman gətirsələr, Allah heç kəs şərik qoşmasalar, mənə və mənim mənə nazil olana iman gətirsələr, onların bir qanı mənə, qanı və malı mənə haram. Yəni məndən qanlarını və mallarını qorumuş olarlar, haqqı ilə olan qandan başqa o hansı qandır? Hədisə gəlir ki, bir müsəlmanın qanı malı qanı hala haramdır, eləmi? Bir müsəlmanın qanı haramdır üç şeydən başqa. Zinakarın, çünki zinakar əgər isbat olsa nə olur? Rəcm, demək qanını tökə bilərsən. Sonra hansıdır? Yox. Əvəz-əvəzə, əgər kimisə öldürübsə, ölü yəsə, əff eləməsə və ya fidiyə götürməsə qana qan, düzdürmü? Sonra hansıdır? Bir də dinli dəyişərsə. Mürtəd olarsa, bu üç istisna olmaqla müsəlmanın qanı haramdır başqa bir müsəlmana. Bir müsəlmanın başqa bir müsəlmanın qanı halaldır, bu üç şeydən başqa. Cana can, nəfsə nəfs eləmi? Zinakarın qanı, əgər müsəlman zinə eləyərsə, isbat olunarsa, rəcimdir. Tövbi hansı zinakardan gedir? Subay yoxsa evli? Yəni evli. Yəni bu adam evlilik görüb, dul da ola bilər. Ta ki, evlənib, boşanıb. Və ya evlənib, əri ölüb. Və ya da ki, kişi desə zövdəsi ölüb. Dul hər ikisinə aiddir, kişiyə də qadınadır. Əl qərəz, evli olan, bu halal cimanı görən, yaxınlığı görən adam. Zinə eləyərsə bunun qanı tökülür, halaldır. Bu cəhd, ancaq bu vaxt da halal ola bilər. Həmçinin əgər dinini dəyişib mürtəd olarsa, misal üçün kafir oldu və ya nəsrani oldu və ya yahudi oldu. Dinini dəyişərsə bunun qanı tökmək olar. Və deyir, bu üçü istisna olmaqla illə bir haqqı yəni bu deməkdir yəni. Haqqı istisna olmaqla öz qanlarını və mallarını məndən qorumuş olarlar və hesablar da Allaha qalır. Yəni ola bilər yalandan deyir ki, mən müsəlmanam. Malını, canını qurtarmaq üçün müsəlmanlar. O qədər bu münafıqlar kimi. O vaxt ki, Mədinədə müsəlmanlar izzətli olanda başladılar. Münafiqlər görsən ki, Məkkədə yox idi. Nəyə görə Məkkədə münafiq yox idi? Çünki müsəlmanlar zəif idilər, öz dinlərini yaşaya bilmirdilər, düzdürmü? Buna görə məcbur olub hicrət elədilər ki, niyə dinlərini yaşasınlar dinə. O zaman Məkkədə münafiqə ehtiyac var. Yox, münafiq yox idi orada. Çünki müsəlmanlardan qorxmurdular. Lakin Mədinədə olanda artıq münafiqlər üzə çıxdılar. Görürlər ki, müsəlmanlar burada dövlət qurublar. Müsəlmanların cəmaatı var. Artıq qorxdular ki, bunlar iman gətirməsələr, bunların işi yaxşı olmayacaq, İslamı izhar edib küfrü gizlətdilər. Onun ki, bunun adları münafiqdir. Və deyir, hesabları isə kimə qalır? Allah. Ola bilər, indi münafiqdir. İslam cindən gedib qiyamət günü aşkara çıxacaq. Artıq bir zahirə götürür. Dedi, müsəlmanam, canını, malını, qanını qutarmış oldu bizdən. Lakin hesabı qiyamət günü Allaha qalıb, indi Allah onun sirrini daha yaxşı bilir və bildiyinə uyğun olaraq da özü haqq hesab eləyəcək. Deməli, lə iləhə illallah kəlməsinin mənası nədir, qardaşlar? Uluhiyyət tövhidi. Bəli, biz etiqad edirik ki, Allahdan başqa ruzi verən yoxdur, Allahdan başqa hər şey qadir olan yoxdur, xəlq edən yoxdur. Lakin bu, lə iləhə illallahdan qəsd bu deyildi. Peyğəmbərlər buna görə, Muhammed sallallahu aleyhi ve sellem buna görə gəlməyib. Uluhiyyəti həyata keçirməyə görə gəlib ki, insanlar tək bir Allaha ibadət etsinlər, tək bir olan ilaha ibadət etsinlər. Sonra uluhiyyət tövhidin dəlillərinə şeyh toxunur. Səndən kimsə dəlil soruşsa. Allah Azə və Cəllə Nisa surəsində buyurur ki, 36-cı ayədə وَعْبُدُ اللَّهَ وَلَا يُشْرِكُوا بِهِ شَيْئًا Allah ibadət edin. Heç kəs ona şərik qoşmayın. Başqa bir ayədə Allah buyurur ki, وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُ اللَّهَ مُخْلِصِينَ لَهُ الدِّينَ حُنَفَى Beyyinə surəsi 5-ci ayədə onlara dini Allaha aid edərək ixlaslı şəkildə, ixlas burada la ilahə illallahdır. İxlaslı şəkildə hənif olaraq ibadət etmək əmr olunmuşdur. Dini Allaha aid edirsən, hənif olaraq, hənif kimlərdir? Həniflər şirkdən tövhidə meyl eləyənlərdir. Həniflər bunlardır, hünəfə, yəni tövhid əhli, müvahhid.
dini Allah xas edərək, hənif bir şəkildə, yəni müvahid tövhid əhli olaraq Allaha ibadət etmək onlara əmr olunmuşdur. Başqa bir ayədə Ən'am surəsi 162-163-də Allah Azze və Cəllə buyurur ki, Qul inna salati və nusuki və məhyaya və məməti lillahi rabbil aləmin. De ki, namazım da, qurbanım da, həyatım da, ölümüm da aləmlərin Rəbbi olan Allaha aiddir. La şərikə ləhu, onun heç bir şəriki yoxdur. Və bidəlikə umirtu və ənə əvvəlül müslimin. Mənə bu əmr olunmuşdur və mən də ilk müsəlmanlardanım. Sünnədən məşhur bir hədisdir, Muaz ibn Cəbəlin hədisidir. Allah Rəsulü Muaz ibn Cəbələ buyurur ki, Ey Muaz, ətədri mə haqqullahi aləl ibəd və mə haqqul ibədi aləllah. Ey Muaz, Allahın qullar üzərində olan haqqını və qulların da Allah üzərində olan haqqlarını bilirsənmi? Muaz deyir ki, Allah və Rəsuluhu aləm. Allah və Rəsulu daha yaxşı bilir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, haqqullahi aləl ibəd, Allahın qulları üzərində olan haqqı ən ya'buduhu və la yushriku bihi şeyə. Ona ibadət edib heç kəs ona şərik qoşmasınlar. Və haqqul ibadi alallah və qulların da Allah üzərində olan haqqları nədir? Ən la yu'azzibe men la yushriku bihi şeyə. Ona şərik qoşmayanlara əzab verməməsi. Bu da sünnədən dəlil. Daha sonra şeyx başqa bir məsələyə toxunur. Bu tövhidin Rububiyyət tövhidinin əlaqəsi nədir? Uluhiyyət tövhidi ilə rububiyyət tövhidi arasında əlaqə nədir? Əlaqəsi burada müəllif buyurur ki, rububiyyət tövhidi uluhiyyət tövhidini gərəkli eləyir. Kim rububiyyəti iqrar eləyərsə, ona vacibdir ki, uluhiyyəti iqrar etsin. İndi gələcək. Çünki nə qədər ayələr var ki, Allah Azza və Cəllə müşriklərə sual verir. Bayaq sualla verir, sizi yaradan kimdir? Göyləri və yeri yaradan kimdir? Allah subhanahu bu sualı niyə verir onlara? Yəni siz əgər, çünki onlar iqrar edirlər axı bunları, düzdür mü rububiyyəti? Deməli, rububiyyəti onlara iqrar, onların rububiyyəti, uluhiyyəti onlara iqrar elətdirmək üçün dəlil gətirir Allahdan. Deyir, əgər siz madam ki, mənim bu şeylərə qadir olduğumu etiqad edirsiniz, o zaman sizə vacibdir ki, tək məni ibadət eləyəsdir. Əgər mən buna qadirəmsə və sənin bütlərin buna qadir deyilsə, demək kimə ibadət olunmalıdır? Bu şeylərə qadir olana ibadət olunmalıdır, düzdür mü? Demək, rububiyyət tövhidini kim iqrar eləyərsə, ona vacibdir ki, uluhiyyəti də iqrar eləsin. Yəni, kim deyir, ərafallaha və mən ərafallaha və mən ərafənəllaha rabbuhu və xaliquhu və müdəbbir əmrihi Vacib alayhi an ya'buda wahdahu la sharika lahu ya'budahu. Deyir, əgər kimdir etiraf etsə ki, Allah dir Rəbbdir. Onun Rəbbidir, onun xaliqidir, ona ruzi verən də deməli ona vacibdir ki, Allah'a tək bir Allah'a ibadət eləsin. Tək Allah'a. İkinci əlaqəsi də bu, yəni əlaqəsi həmçinin kim də deyir uluhiyyəti qərar eləsə, artıq o rububiyyəti qərar etmiş sayılır. Zaten bu bilir ki, yəni etiraf edib ki, hər şey qadir o Allahdırsa bu feillər. Deməli mən kimə ibadət eləməliyəm? Allah Subhanahu Taala'ya. Deməli uluhiyyəti isbat eləyən avtomatik rububiyyət o ona daxil olur, düzdürmü? Artıq rububiyyəti etiraf etmiş sayılır. Lakin elə adamlar var ki, rububiyyəti etiraf edir, lakin uluhiyyəti etiraf eləmir. O zaman Allah Azze və Cəllə onlara ilzam eləyir. Rububiyyəti dəlil gətirir onlara əleyhlərinə ki, bax siz rububiyyəti etiraf edirsinizsə, deməksə vacibdir ki, uluhiyyətə də etiraf eləyəsiniz ki, ayədə gətirir Allah Azze və Cəllə, deyir ki, ey Yuhannas, ey insanlar, u'budu rabbakumullazi xalaqakum vallazina min qablikum la'allakum tattaqun. Sizi və sizdən öncəki yaradan onun Rəbbinizə ibadət edin ki, təqvalı olanlarda olasınız. Görürsən, burada Allah ibadəti gətirir. Deyir, Allah ibadət edin. Tək bir Allaha. Tək bir ilah olan Allaha ibadət edin. Bu nədir? Uluhiyyət tövbədir. Düzdür mü? Və yətdə sahilin, bu ayə var, Bəqərə surəsi 21-ci ayə, bu Quranda ilk əmirdir. Və tövhidə bağlı ilk əmir budur və şirki də qadağan yəni ilk əmir, ilk qadağa bu ayədədir. U'budu, Allaha Rəbbinizə ibadət eləyin. Sonra Allah Azze və Cəllə bunlara görə nə deyir? Deyir ki, o Rəbb ki, əlləzi cəalə ləkumul arda firaşə, yer üzərini sizin üçün döşədi. Yəni Allahın feilləri, artıq rububiyyət tövhidindən danışır Allah Azze və Cəllə. Və səmə binəən, və səmanı sizin üçün taban elədi. Və ənzələ minəs-səmai maən fə axrəcə bihi minəs-səmərat rizqan ləkum. Səmadan yağış indirdi və bununla yer üzərindən ruzilər çıxartdı, meyvələr çıxartdı.
Fələ təcəlu lillahi əndədən və əntum tə'ləmun. O zaman deyir, bildiyiniz halda onu heç kəsə bərabər tutmayın. Bu artı nədir? Şirki qadağan edir. Demək, Allah Əzəbəcə bu ayədə uluhiyyəti gətirdi. Və dedi ki, uluhiyyəti ibadə edin. Ona görə ki, sizi yağış yendirən kimdir sizin üçün? Allahdır. Yerlərdən bu yağış vasitəsilə sizin üçün ruzi verən kimdir? Allahdır. Demək, rububiyyəti gətirməklə onları uluhiyyətə ilizəm elədi. Onlara vacib etdi ki, siz rububiyyəti etiraf etdiyinizə görə tək bir olan, ilah olan Allaha ibadət etməlisiniz. Və belə ayələr çoxdur. Ayələrdə Allah Azəbə Cəllə onlara iqrar elətdirir. Zaten onlar iqrar eləyirlər rubiyyəti və deyir ki, hə illəhumə Allah. O zaman Allahın yanaşı ilah mı var? Allah onlardan tək soruşmuyor. Soruşma burada soruşub iqrar elətdirir onlar. Zaten bunu unutun ki, onlar buna boyun əymişdir buna. Nə qədər belə ayələr var. Gətir ki, illəhumə Allah. Yaxşı, əgər bunu biz Allah eləyirsə bunu, buna Allah qadirsə, bəs o zaman Allahın yanaşı ilah var mı? Ona görə biz kəlam əhlinə, əşari və məturidilərə deyirik ki, sizə xata edirsiniz la ilahə illallah məfhumunda. La ilahə illallah rububiyyət tövhidin mənası deyil. Həqiqi mənası uluhiyyət tövhididir. Çünki Məkkə müşrikləri rububiyyəti etiraf ediblər. Ona görə la ilahə illallah deyəndə deməyin ki, mənası Allahdan başqa ruzi verən yoxdur. Allahdan başqa xaliq yoxdur. Allahdan başqa hər şey qadir olan yoxdur. Deyir, bəli, biz buna zaten iman gətirmişik. Lakin bu tövhid kəlməsinin həqiqi mənası bu deyil. Həqiqi mənası Allahdan başqa haqq məbud yoxdur. Haqq ilah yoxdur. Tək ibadətə kim layiqdir? Allah Subhanahu Taala. Budur la ilaha illallahın mənası və peyğəmbərlər də bunu həyata keçirmək üçün gəliblər. Sonra müəllif burada fərqlərini gətirir, rububiyyətin, uluhiyyətin fərqlərini gətirir. Fərqlərdən lüğəti quruluşu. Qeyd elədik. Rəbb sözünün lüğəti mənası tam ayrı şeydir. İlah sözünün lüğəti mənası tam ayrı şeydir. Bir-birinə bənzərlik yoxdur. Necə onda siz rububiyyəti uluhiyyət eləyə bilirsiniz? Deyirsiniz ki, eyni şeydir. Və onlar uluhiyyət deyəndə sənin çaşdırmasın. Rububiyyəti nəzər tuturlar. Kəlam əhli. Əşari mətudə deyəndə ki, uluhiyyət rububiyyət tövhididir. İkisinin bir şeydir ki, siz səhv xata edirsiniz. Hətta lüğəti mənası belə sübut edir ki, tam ayrı şeylərdir mənaları. Rəbb ayrı şeydir mənası sözünün. İlah sözü mənası isə tamamilə başqa bir şeydir. Həmsinin tərifində belə rububiyyət tövhidi Allahın feillərində Allah təkləşdirməkdir. Ruzi verməsində, xəlq etməsində, diriltməsində, öldürməsində, ruzi verməsində, nə isə verməməsində, əta eləməməsində, bununla hər bir şeyin ona dönməsində, onun əlində olmasında, bunlar hamısı rububiyyət tövhidinin tərifidir şəri baxımından. Lakin uluhiyyət tövhidinin mənasıdır qulların feillərində Allah təkləşdirməsi. Qulların ibadətlərində Allah təkləşdirməsi uluhiyyət tövhididir. Fərqlərindən rububiyyət tövhidi bir kəsin müsəlman olması üçün kifayət eləmir. Eləsəydi Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkə müşriklərinə vuruşmazdı. Niyə qanları, malları halal olurdu? Rububiyyət tövhidi iman gətirmişlər axı. Rububiyyəti qəbul eləmişdilər. Deyir, xeyr, kifayət eləmir. Bax, fərqlərindən biri də budur. Ta ki, uluhiyyət tövhidini qəbul etməyincə. Növbəti fərqlərindən burada yəni buna bənzər bir şeydir. İqrar etməkdə, təsdiqləməkdə. Deyir ki, müşriklər rubiyyət tövhidini iqrar eləmişdilər, lakin uluhiyyət tövhidini iqrar eləməmişdilər. Yəni, qəbul etməmişdilər, təsdiq etməmişdilər. Və deyirlər ki, bunlar bizim Allaha yaxınlaşdıran nədir? Məbudlarımız. Biz bunlara niyə ibadət edirik? Biz Allaha yaxınlaşdırsınlar deyə. Daha sonra deyir ki, fərqlərindən biri lüzum və tədammun. Yəni, bir şey lazım edib təşkil etməsidir. Deyir ki, rubiyyət tövhidini iman gətirən ona nə lazımdır? Onun boynuna nə düşür? Uluhiyyəti isbat eləmək. Lakin uluhiyyəti iqrar edən zaten artıq rububiyyəti qəbul etmişdir. Deməli, rububiyyət uluhiyyəti gərəkli eləyir. Vacibdir ki, uluhiyyəti qəbul eləsin. Uluhiyyət isə artıq rububiyyəti özündə təşkil eləyir. Zaten bu, niyə Allah ibadət etsə Allaha? Çünki bilir ki, bu feillərə qadir olan Allahdırsa, qardaş, mən niyə bütlərə ibadət eləməliyəm? Onlar heç bir şey qadir deyirlər. Məni eşitmirlər, məni görmürlər, mənim halımdan xəbərsizdirlərsə, mən niyə onlara ibadət eləməliyəm? Deməli, avtomatik olaraq uluhiyyəti qəbul edən rububiyyəti qəbul etmiş sayılır, lakin hər rububiyyəti qəbul edən uluhiyyəti qəbul eləmir. Allahdan istəyirəm ki, Allah Azze və Cəllə bu dərsi bizim üçün faydalı etsin. Bu tövhid dərsləri qardaşlar mühümdür. Ola bilər ki, bəzi qardaşlar var, möizələrdən xoşlanır. Deyir qardaş, nəsihət elə, qəşəng danış möizə. Lakin bu ən önəmlidir. Vallahi tövhid məsələləri, etiqad məsələləri ən önəmlidir. Sən biz tövhidi bilməsək, qardaş, Allaha necə gözəl şəkildə ibadət edə bilərik?
Tövhidi bilməmək insanların ibadətdən zay eləyib. Nə qədər insanlar var, tövhid üzərində ibadət eləmədiyinə görə. Qardaş, ibadətləri zay olub, xəbərləri yoxdur. Sən insanları tövhidə çağırmasan, bəs nəyə çağıracaqsan? Və bu tövhid məsələn, biləyəcəm ki, bax, dəlilləri, belə təqsimatları, qismləri biləndə kiməsə izah eləmək rahat olur. O, yaxşı olar ki, bu dərslər yazılsın, qeyd olunsun, faydalı dərslərdir. Bu tövhid dərsləri ən faydalı dərslərdir. Bütün möcüzələrdən, bütün qissələrdən, ən nəsihətlərdən ən faydalı birinci budur. Allah Əzzə və Cəl kitabında əmr eləyəndə birinci babı tövhiddən başlayıb. Bəqərə surəsində ilk əmr olunan şey tövhid olub. İlk qadağa nədir Quran-Kərimdə? Şirkdir. Həmin elə ayədədir. Bəqərə surəsindəki ayədə. Bəqərə surəsində başda Fatihədən başda. Fatihədə Allah Əzzə və Cəl düzdür danışır. Amma əmr yoxdur orada. Tövhidin üç qismi də Fatihədə var. Lakin əmr etməyə gələndə Allah Əzzə və Cəllə ilk əmr etdiyi şey tövhid olub. Və ilk qadağa etdiyi şey nə oldu qardaşlar? Şirk oldu. Ona görə bu tövhid məsələ mühümdür. Hər bir kəs bu məsələləri bilməli, içindən içilsən, hamı qarışıq. Dəvət eləyəndə birinci bundan başlamaq lazım. Bir insanın ki, qəlbi Rəbbi ilə bağlı olmasa, ona nə qədər etsən möcüzə elə. Nə isə halal haramdan danış. Qardaş, insanın qəlbi Allaha bağlı olmadığına görə bugün onlar gedib ocaqlara, pillərə, ağaclara, dağlara pənah aparıblar da. Rəbbini haqqı ilə tanımır. O bilsəydi ki, bax, rububiyyət tövhidi insana bax, bu şeyləri öyrədir. O bilsəydi ki, bax, Allah Əzzə və Cəl kainatda hər bir şeydən xəbərdardır. Hər bir şey Allahın təqdiri ilə baş verir. İnsanın başına müsibət gəlsə də, nə xeyir gəlsə, hamısı Allahın təqdirindədir. Qəlbi Allaha bağlanır. Kainata baxıb nəzər yetirsək ki, Allah Əzzə və Cəl bu kainatı gözəl bir şəkildə yaradıb, qəlbi Allaha bağlanır. Ya Rabb, bu gözəlliyi yaradan Allah gör, özüncə gözəldir. Bu insanda iman artırır. Rəbbini tanımaq artırır. Bu cür nizamı, düzümü görəndə ki, ya Allah buna necə, deməli, buna qadir olan bir Allah Rəbb var. Bu da Allah Əzzə və Cəllədir. Biz elə belə bunu başqa ateistlərə deyirik, qardaşlar. Yəni, o insanlar deyirik ki, ateistlərə. Siz Allah Əzzə və Cəllə mövcud olduğunu inkar edirsiniz. Lakin baxın, görün, bu cür nizamlı bir şəkildə qurulmuş bir kainat. Bu məxluq da böyük bir məxluqdur. Bu cür nizamlı, gözəl bir şəkildə yaranmış kainat öz-özünə yarana bilər. Yarana bilməz. Yarana bilsəydi, qardaş, indi hamınız görürsünüz. Bunların danışdığı bəzi nağıllardan. Misal üçün, deyirlər ki, bu kainatın neçə milyon milyard tarix var elə. Biri yaxşı. Bu boyda illər ərzində bir dəfə də olsa bir dənə partlayış olmaz ki, bunun bir bənzəri gəlsin yer, yəni kainatda. Niyə yoxdur? Madam ki, bir dənə adi qığılcımdan partlayışla bu boyda kainat bu cür gözəlliyi ilə, bu cür nizamı ilə, düzümü ilə, heç bir şey hər şey öz yerindədir. Bir ulduzun digər ulduzdan bir yeri dəyişsə və ya bir planetin digər planetlə bir dənə yeri dəyişsə, kainatda nə qədər şeylər baş verər. Bu cür nizamlı, düzümlü bir şəkildə gözəl olan bir şey neçə milyard ərzində olubsa, milyon və milyard tarixində özləri nədir odur? Bir dəfə də olsun da. Niyə bunun mislində bir dənə, iki dənə, üç dənə yoxdur? Niyə yoxdur? Dedi ki, bu boyda şey özünə yarana bilməsən bir otağa, orada bir ton mismar, taxta, çəkiz qoysan, yenə orada meşə yaranan deyil, qardaş. Nə istəyirsən qoy ora, nə istəyirsən qoy. Bütün instrumentləri, bütün cihazları qoy ora, şərait yaradı. O atom partiyada belə bir şərait yox idi, partladı, yarandı. Biz şərait qoruruq sizin üçün. Bir dənə otağa, bir dənə yer, hektarla yer götürürük, ora istədiyiniz qədər instrumentdən, cihazdan qoyuruq. Nə istəyirsən ora qoyaq. Bunun bir bənzəri yaransın da. Yoxdur. Deməli, bu özündən yarana bilməz, biraz ağıllı olmaq lazımdır. Adi insanın yaradılışı. Allah Əzzə və Cəhd də insanın özünü belə misal gətir. Bax, yəni öz yəni, vafi ənfusikum, bir nəfslərimizə baxın. İnsanın adi yaranışı, insanın orqanlarına bağlı olan elm var. Görürsən, necə mükəmməl bir şəkildə yaranıb. Damarlar, hüceyrələr və s. Və s. İndi bu şey elmi biz bilmirik, bu bilənlər bilir, mütəxəssislər, həkim və s. Görürsən, qardaş, burada bir hər hansı bir orqanın funksiyasının dəyişsə var, nələr baş verir insan orqanizmində? Yəni, bu boyda bir gözəllik, bu cür gözəl bir şəkil, dəqiq bir şəkil yaranmış bir şey öz-özünə yarana bilərmi, qardaş? Yarana bilməz. Buna ağıl da ispat edir ki, bu şey öz-özünə yarana bilməz. Onun qədər bu tövhid məsələləri, bu tövhiddir. Bu məsələ bilinməli, insanlar başa salınmalı, insanlar bu məsələ çatdırmaq lazımdır ki, tayfasından asılı olmayaraq istəyir, bu şirk əhli olsun, istəyir, ateist olsun, istəyir, kim olursa olsun, istəyir, etiqadı xarab bir insan olsun, tövhidin qisimləri öyrədilməlidir insanlar. İnsan Rəbbini tanımalıdır, insan Rəbbini tanıyandan sonra görəcək ki, qardaş, elə sırf ibadətə layiq olan kimdir? Allah Əzzə və Cəllədir.
Və bu məsələlər öyrənilməli, birinci növbədə sonra insanlara çatdırılmalı. Yoxsa cahil olaraq necə öyrədə bilərsən insanlara tövhidi? Madəm ki, tövhiddən bildiyin ümumi şeydir. Hə, Allahın şəriki yoxdur, heç kəs Allaha şərik qoşmaq, heç kəs Allaha şərik qoşa bilməzsən, qutarı getdi. Nə bir elm var ki, başa salarsan, izah eləsən, bir-iki ayə hədis deyəsən, yoxdur işinə. O zaman dəvətin nə bərəkət olacaq? Bugün dəvətin getməməyin səbəblərindən biri də insanların, müsəlmanların elmdən uzaq düşməkləridir. Danışanda nədən başlamağını bilmir. Nədən danışıb, bilmir. Elm yoxdur. Allahdan istəyirəm ki, Allah Azze və Cəllə bizi tövhidi həqiqi şəkildə öyrənib, əməl edib, ona dəvət edən qullardan etsin. Subhanaka Allahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt əstəxfiruka və atub iləyik. Şeyh, onda belə çıxır ki, o matrudilər, əşarlar... Söndür, deyəcəm. Deyəm, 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 deyəm